Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Dəyərli izləyicilərimiz, sizlərə bu günləri 2 otaqlı 34.500 manata ev çıxartmışam satışa. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi evin üst fasa sistemi, xudmani həyət bacası var. Yerdən kürsülüdür. 4-5 daş yerdən kürsülüdür. Daxil olaq evin içərisinə. Studiya mətbəx sahəsidir. Mətbəx mebelinin yerləri quraşdırılıb, hazır vəziyyətdədir. Qazı suyu, işığı, sayğacların hamısı quraşdırılıb, dəyərli izləyicilərimiz. Sənəd bələdiyyənin qiymətləndirmə sənətidir, dəyərli izləyicilərimiz. Demək, 34.500 manata satışa çıxarılıb, Masazırda yerləşir, Daş bazarının yaxınlığında. 569 nömrəli marşrut xəttinə 100 metrlik məsafədə yerləşir. Mərkəzi prospektlə 400-500 metr məsafəsi olar. Sanitar qovşaqla tanış olduq. Sayğacların hamısı quraşdırılıb, hazır bir vəziyyətdədir. Köç yaşadı, polu taxtadır, qonaq otağı, studiya mətbəx sahəsi sayılır, dəyərli izləyicilərimiz. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Tavan sahəsindən krişaya çıxış da var, dama çıxış da var. Spot lampalar vurulub, hazır bir vəziyyətdədir. Sayğaclar qaydasındadır, istilik sistemi kombidir və yataq otağı. Evimiz 2 otaqlıdır, qiymət isə 34.500 manat təşkil edir. Real müştərilərə evimizin qiymətində endirim ediləcək. Bir daha qeyd edirəm, 34.500 manat bələdiyyənin qiymətləndirmə sənəti ilə. Masazırda Daş Qum bazarının tam yaxınlığında 569 nömrəli marşrut xəttinə 100 metrlik məsafədə yerləşir. 34.500 manata əla təklifdir bugünkü gündə 2 otaqlı. Gələn videolarda sağ olun.